Bugün Sabunçu rayon məhkəməsində gənc eşi ilə bağlı həbs olunanların məhkəmə prosesi keçirilib. Valideynlərin bildirdiyinə görə məhkəmə yenə təxirə salınıb. Həbs olunmuş bir məhbusun vəkilini hakim qəbul etməyib. Anası bildirir ki, bu artıq tutduqları 4-cü vəkildir. Yenə təxirə saldılar. Ondan sonra mənim vəkilimi hələ qəbul eləməyiblər. Çox narazıyam. Niyə, nə əsas ki? Əsasını bilmirəm. 4-cü vəkildir tuturam, qəbul eləmirlər. Əsasız səbəbə görə mənim uşağımı eləyiblər terrorist. Bu uşağı çəkin, qoy. Qoy baxsın, amma bu uşaq terrorist. Bu uşaq bandit. Bu uşaq radikal qrupun üzvü ola bilərmi? Bu uşaq banditə oxşuyurmu? Hər yerdə, Rusiyada Azərbaycanın bayrağını qaldırıb. Hamı pıçı pıçı pıçı, mən utanıram, xəcalət çəkirəm. Anayam, uşağıma, mən o tərbiyəli, əxlaqlı. Ondan sonra Azərbaycana layiqli evlat böyütmüşəm, mənim evladımı terrorist eləyiblər. Mehriban xanıma, İlham Əliyevə müraciət edirəm, bir daha dəfələrlə müraciət eləmişəm. Qəbuluna getmişəm, qəbula düşə bilməmişəm, müraciət edirəm. Bizim uşaqlarımızın azadlığına imkan yaratsınlar, bizim uşaqlarımız günahsızdır. İmən o mənim oğlum, nə Yelmar Səfər, Yelmar Vəliyev tanıyır, nə Gəncə şəhəri tanıyır, biz yevlaqlıyıq. Mehriban xanım, sizə müraciət edirəm, siz də bir anasız, biz də bir anayıq. Sizin nəvəniz var, evladınız var. Bizə yazığınız yazın, bu küçələrdən yığışaq, abrımız, hayamız gedib küçələrdə gəzməkdən. Çox-çox xahiş edirəm bizim uşaqlarımızın azadlığına, hakimlərdən xahiş edirəm. Ədalətlə baxsınlar bu işlərə. Xahiş edirəm bizim uşaqlarımızın azadlığına buraxmalı şərait yaratsınlar. Mehriman xanıma deyirəm, İlham Əliyevə deyirəm, qoy səsimizi eşitirəm. Biz səsimizi kimə deyirik? Başda Zakir Qaralov, Fuad Ələsgərov, Rüstəm Usubov, Eldar Əhmədov, Müstəntiq Orxan Hacıyev Allah belasını vermiş. Bir dəfə bizi qəbul eləmir. Bizim səsi, anaların səsini eşitmir. Yazıqları yazsın bizim ana, bizim ağbıçay analara. Deyirlər, cənnət anaların ayaq altındadır. Biz cəhənnəm odunda yanırıq. Bir il 7 aydır uşağımız çürüyür zindanlarda. Günahsız balalarımız. Mənim uşağımın Gəncə hadisə ilə vapşə əlaqəsi yoxdur. Onun bir günahı var, o da Yunisi tanımağıdır. Yunisə salam, 7 il bundan qabaq salam, bir məktub tanımağıdır. Yunisə salam verməkdir, Yunisi tanımağıdır. Vəssalam, radikal qrupun üzvü deyirlər. Hansı radikal qrupa söhbət gedə bilər ki, qrupda 12 uşaqdan heç biri mənim uşağımı tanımır. Qrupda olan uşaqlar heç biri mənim uşağımı tanımır. Mənim uşağımız onların heç birini tanımır Yunisdən başqa. Hansı radikal qrupdan söhbət gedə bilər bura? Heç bir radikal qrupdan söhbət gedə bilməz bura. Uşağıma azadlıq istəyirəm. Şəxsən mənim uşağım baş aşağı eləyəsiz bir iş görmür. Mənim uşağım həmişə Azərbaycanın layiqli evlat böyütmüşəm. Tərbiyəli, əxlaqlı, namuslu, qeyrətli, kişi kimi uşaq böyütmüşəm. İnsan böyütmüşəm. Nəyə görə öldürüblər mənim balamı? Mənim balamın günahı olmayan. Haqq, ədalət istəyirəm dövlətimdən. Heç nə istəmirəm. Haqq, ədalət yerini tutsun. Ancaq bunu istəyirəm. Qeyrət, namus. Orada oturan məhbuslar Gəncənin fəxirləridir. Biz onlarla fəxr edirik. Fəxr edirik ki, Gəncənin belə evladları var. Gəncəni belə dəstəkləyən evladları var. Elmar Vəliyev kimi icra başçıları heç zibil yeşiyinin böyründə durmağa da layiq deyil. Əlbəttə. Yəni bütün bunu Gəncəlilər yox, bütün Azərbaycan deyə bilər. Çox mərfətsiz, qanacaqsız, tərbiyəsiz bir insan, nə layiq söhbətlərlə, nə qadın saydı, nə qız, nə kişi, nə oğul. Elə bir insanı vəzifəyə qoyan dövlət fikirləşməlidir, xalqı fikirləşməlidir. Arxası bərk olsun deyə, ancaq xalqını düşünməlidir. Xalq olmasa dövlət yoxdur. Xalq getməlidir dövlətin dalınca. Dövlət də el eləməlidir ki, xalq onun dalınca ürəklə getsin. Bugünkü məhkəmə də mənim heç o qədər də ürəyimcə olmadı. Onlar hamısı Gəncə məhbuslarıdır. Onlar ancaq məhkəmə Gəncədə olmalıdır. Nəyə görə biz Gəncədən Bakıya gəlirik? Özü də bu boyutda 11 nəfərin işi gedir, bir balaca zalda gedir. Adi bir evin kuxunasına oxşuyur, o mətbəxinə oxşuyur. Ora məhkəmə zalına oxşamır. Valideynlər bildirir ki, övladlarının günahı olmadan həbs olunublar. Ortada bir cinayət hadisəsi var. Onu tək başına törədən və hər şeyi olduğu kimi etiraf edən Yunus Səfərov var. Lakin indi Yunusu tanıyanları, ona salam verənləri, onun yanından ötüb keçənlərin hamısını bir araya toplayıb, günahlandırmaq heç də məsələnin həlli demək deyildir. Bizim gəlsən istiq orqanları içəri atıb, gəncliyini məhv edib, fikirləşmirlər bunların ailəsi, uşağı,
xəstə ata-anaları var. Həmişə olduğu kimi, yəni həmişəki kimi haqsızlıq, həmişəki kimi ədalətsizlik. Biraz ucadan danışın, zəhmət olmasın. Bugünkü məhkəmə təxirə düşdü, səbəbi də o idi ki, vəkillər vəsadət qaldırdılar. Hakim Elmar Vəliyevin qohumu olduğu üçün narazılıq bildirdilər. Yəni, əgər ki, belə bir qohumluq əlaqəsi varsa, hakimlik eləyə bilməsin. Ona görə bu səbəbdən təxirə saldılar, məhkəmən təxirə saldılar. Yəni, məhkəmə zalı çox darışqal, şərait yox, insanlar çox itiraz edirlər. Bu dördüncü məhkəmədir, üç məhkəmədir, üçü də çox haqsızlıqla keçdi, yəni insanların narazılığı. Və bugün də həmsinin zalda insanlar çox narazı oldular. Məhbuslar özlər istəmirlər bu hakimi, hakimin ədalətsiz hərəkətlərindən razılaşa bilmirlər. Yəni, tələb hansı elə, ədalətsiz hərəkətlər? Ədalətsiz hərəkətlər oldu ki, əvvəlki məhkəmələrdə qəbul eləmədi. Vəsadətləri insanların, yəni vəkillərin vəsadətini qəbul eləmədi. Dövlət qanununda hər biri məhbusun ixtiyarı var, özünə hakim seçsin, özünə vəkil seçsin, vəkil onun hüquqlarını qorusun. Bunlar hər dəfə, yəni vəkillər vəsadət verirlər, hakim qəbul etmir. Və buna da görə məhbuslar çox narazılıq edirlər. Yəni bu belə olmaz, belə haqsızlıq olmaz. Hüquq müdafiəçisi Əlövsət Sadıqlı məhkəmə prosesi ilə bağlı suallarımızı cavablandırıb. Məhkəmə elə uzun çəkmədi indi. Belə hesab eləyirəm ki, Nazim müəllimin, vəkil Nazim Musayevin verdiyi vəsadət əsaslıdır və təmin olunmalıdır. Hesab eləyirəm ki, onun qoyduğu vəsadətdə fakt, elə bir fakt ki, artıq ondan qaçmaq mümkün deyil. Azca da olsa ədalət göstərsə, Gəncə Apellyasiya Məhkəməsi vəsadəti təmin edəcək. Və yəqin ki, iş dəyişəcək. Bu məhkəmə heyətindən, kollegiyadan alınacaq. Bakı Ağır Cinayətlər Məhkəməsinə veriləcək. Mən hesab edirəm, belə olmalıdır və belə də olacaq. Əgər olmasa, zorakılıq eləsələr, qanunu pozsalar, qanunun prinsiplərini, tələblərini pozsalar və nəzərə almasalar ki, doğrudan da Gəncə Ağır Cinayətlər Məhkəməsinin sədri və indi bu işə rəhbərlik eləyən, sədrlik eləyən şəxs doğrudan da Elmar Vəliyevin qohumu ola-ola bu vəsadət təmin olunmasa, Azərbaycan üçün, ümumiyyətlə təkcə bunlar üçün demirəm, ümumiyyətlə Azərbaycan üçün, Azərbaycan hökuməti üçün bir baş ağrısı olacaq. Eyni zamanda təkcə bu fakt özü bəs eləyir ki, Avropa Məhkəməsində bu məhkəmə prosesi bütövlükdə darmadağın olunsun. Məhkəmə ayın neçəsinə hansı tarixə? Ayın neçəsi burada bilinmir, elan olunmadı, elan olunmaq imkanı da yoxdur. Çünki Apellyasiya Məhkəməsinə iş göndəriləcək, baxılacaq. Apellyasiya Məhkəməsi qərar qəbul edəndən sonra növbəti məhkəmə prosesi kimin sədrliyi ilə və hansı tərkibdə keçiriləcək, onlar ondan sonra məlum olacaq. Bu Gəncədə nə üçün izin verirlər ki, məhkəmə Gəncədə olsun? Nasıl olmalıdır? O, mənə verilən sual deyil. Bu sualın cavabını biz də çox axtarmışıq. Bu sualları biz də çox qoymuşuq, amma ona cavab tapa bilməmişik. Heç kəs bu suala cavab verməyibdir. Əslində bu suala Azərbaycan hökuməti cavab verməlidir. Azərbaycan hüquq mühafizə orqanları, məhkəmə sistemi tövbədə cavab verməlidir. Siyasi məhbusların monitoring mərkəzinin rəhbəri Elşən Həsənov məhkəmə ilə bağlı öz fikirlərini bildirib. Deməli, neçə vaxtdır biz bu Gəncə eşi hadisələrini izləyirik? İndi çox da danışdım, qısa onu demək istəyirəm ki, o vaxtın icra başçısı Vəliyev qəsb olmaq Müsəfərov günləri məhkəməsini verir. Həm prosedur qayda qanunları çox ciddi şəkildə pozulur, həm ümumiyyətlə istintaq prosesi çox ciddi şəkildə qanun pozulurlarla geçir. Gəncə məhbusları kimi də ağır işgəncələrdən keçir və sətətləri verilir, amma hakimlər bu günə kimi bu işgəncə faktorunu açmıyorlar. Məhkəmə gənə təxirə salındı, bizim nəzarətimizdədir, bütün faktorları araşdırıb ictimailəşdirəcəyik.